Qarabağın turizm potensialı olduqca zəngindir. Burada turizmin çox növləri, ekoturizm, dağ turizmi, qış turizmi, ov turizmi, sağlamlıq turizminin inkişafı üçün bütün imkanlar var. Ekspertlər hesab edirlər ki, Azərbaycanın bu qədim tarixə malik olan bölgəsi, özünün flora və faunası, mətbəxi, tarixi, mədəni, dini abidələri, qədim qalaları, körpüləri, meşələri, bulaqları və s. görməli məkanları ilə turistləri cəlb edəcək. Dəniz səviyyəsindən 1400 metrə hündürlüyüdə yerləşən Azərbaycan mədəniyyətinin incisi Şuşanın tarixi abidələri özünə məxsus arxitekturası yeni turizm marşrutlarının yaradılmasına imkan verir. Mənəvi dünyamızın tərcümanı olan bu şəhər mülayim iqlim şəraitinə, mineral suvara və müalicəvi xüsusiyyətə malikdir. Bundan da turizm üçün çox yararlı istiqamətdir. Sahə mütəxəssisləri bu fikirdədirlər ki, yaxın gələcəkdə Qarabağ bölgəsinin turizm infrastrukturunun yaradılması və inkişafı üçün keçmiş ənənələr də əhəmiyyətli rol oynaya bilər. Hələ postsovet məkanında insanlar Qarabağ bölgəsini davamlı axın edirdilər. Azıq mağarası və bəşəriyyət üçün unikal bir abidələrdən biri sayılır. Bu mağara dünyada 7 möcüzədən biri hesab olunur. Bizim Qarabağ bölgəsində UNESCO-nun irs siyahısına düşəcək abidələrimiz var. Orada quruculuq bərpa işlərinin keçirilməsi müəyyən zaman alsa da Qarabağın turizm potensialını istifadə Azərbaycan iqtisadi baxımından böyük qazanc gətirəcək. Eyni zamanda bildirmək istəyirəm ki, Zəngilanda çoxlu sayda termal su mənbələri mövcuddur. Həm də Qarabağda müxtəlif istiqamətli turizm xidmətlərinin yaradılması üçün mümbit şərait var. İlk növbədə işğaldan azad olunmuş ərazilərə vətəndaşlarımızın geri qayıtması, yaşayışın və infrastrukturun bərpası, orada təhlükəsizliyin təmin olunması lazımdır. Bundan sonra Qarabağa istirahət məqsədi ilə səfərlər təşkil oluna bilər. Nəzərə alsaq ki, İşğaldan azad olunmuş bəzi şəhərlərimiz Cənubi Qafqazda turizm potensialına görə xüsusilə fəxrlənən şəhərlərdir. Məsələn, Şuşa şəhəri, beləcə də Kəlbəcər rayonu fasiləsiz turizm imkanları təklif etmək potensialına malikdir. Burada yay, qış, mədəni, tarixi, eləcə də müalicəvi turizm imkanları var və praktik olaraq həmin bölgələrimizdə əvvəlki illərdə, işğaldan əvvəlki dövrlərdə fəaliyyət göstərən turizm sahələrinin bərpası mümkündür. Eyni zamanda digər rayonlarımızın, o cümlədən Füzuli, Ağdam və digər işğaldan azad olunan ərazilərimizdə kifayət qədər böyük tarixi əhəmiyyət daşıyan abidələr var. Azıq mağarası işğaldan azad olunmuş ərazilərimizdə Qarabağda yerləşir. Eləcə də həmin ərazilərimizin təbiəti və iqlimi imkan verir ki, fasiləsiz turizmi formalaşdırmaq mümkündür. O baxımdan çox vacib məqamlardan biri ondan ibarətdir ki, işğaldan azad olunmuş və bütövlükdə Qarabağın turizm potensialının təqdim edilməsi üçün fərqli dillərdə onlayn portal hazırlansın və sən onlayn turizm portalının hazırlanması və işğaldan azad olunmuş ərazilərimizin turizm potensialının təqdim edilməsinə ehtiyac var. Bu da nəticə itibarilə daha çox xarici turistlərin pandemiyadan sonraki dövrdə cəlb edilməsinə imkan yarada bilər. Eyni zamanda daxili turizmin təşviq edilməsi üçün yeni işğaldan azad olunmuş ərazilərimizdə bərpa və eləcə də infrastruktur mərhələsindən sonra turizm obyektlərinin, otellərinin inşası üçün sahibkarların təşviq edilməsi vacibdir. Bunun üçün biz təklif edirik ki, sahibkarlar üçün həm xüsusi güzəşli vergi rejimi həmin ərazilərimizdə tətbiq olunsun. Eyni zamanda nəzərə alsaq ki, həmin sahibkarların maliyyə resursları ehtiyacı var və həmin sahibkarların güzəşli kreditlərə və hətta bəzi hallarda faizsiz kreditlərə çıxış imkanları təmin olunsun ki, bu da mən sahibkarların turizm sektoruna həmin ərazilərimizdə sərmayə qoyuluşunu daha da artırsın. Dövlət Turizm Agentliyi hesab edir ki, 2021-ci il Azərbaycan turizmində yeni bir təkan olacaq. Agentlik inanır ki, azad olunan Qarabağda turizm böyük sürətlə inkişaf edəcək.